Hər kəsə salam, Gün TV kanalıma xoş gəldiniz. Aparıcı Sarə Əzadə Göyçay kəndlərinə gedir və xalası gildən video paylaşıb. Sözü gedən video görüntünü təqdim edirəm. Buyurun. Hayım küyüm bütün Qara Məryəmə yayılıb. Məni çox istəyənlər, görmək istəyənlər, hələ fanatlarım, bu balaca gözəlliklər gəliblər məni görməyə. Gözəlim, çox sağ ol. Məktəbdə salam, ancaq harada oxuyursan, hansı məktəbdə oxuyursan, de ora salam göndərək. 7 nömrəli. Göyçayda. Hə. Bura qonaq gəlmisən, hə? Hə, yaxşı. Göyçayda 7 nömrəli məktəbə, bütün müəllim və şagird heyətinə salamlarımızı göndəririk. Buradan da 7 nömrəli məktəb müəllimini yaxına gəlirsən. Neçənci sinifdə oxuyursan? 6-da. 6-da yaxşı oxuyursan? Baxacaqlar, ha? Sol deyəcəklə yalandır. Öpürük sizi. Bu yeməklər üçün darıxanlar. Kəndə gələsən və xalalarının çolpası hazır olmasın. Mümkünatı yoxdur bunun. Əllərinizə sağlıq. Çox sağ olun. Dəstəvi yığmışsan başıva. Dekabr ayına sifarişlər götürürəm yeni ilə. Yeni ilə induşka sifarişləri götürürəm. Nömrə qoyacağım, zəhmət olmasa induşka istəyənlər bu nömrələrə zəng eləsin.